Məncə Allahabəd rayonunda şərlənərək həbs edilmiş bloger Samettin Məmmədovun oğlu Qazi Nadi Məmmədova bildirmək istəyirəm ki, yeni yetmə yaşlarından iki qardaş idmanla məşğul olmuşuq. Aprel döyüşlərində iştirak eləmişəm. Xidmətdə fərqlənmiş sərhədçi döş nişanı ilə, qol saatı ilə, Cənab Genopakum Elçin Quliyev tərəfindən təltiflənmişəm. İdmanının mükafatlarımız olub Qara Kəmər 2-ci Dan oxçu qardaş. Vətən müharibəsində könüllü olaraq qardaşım şəxsi avtomobil Kamazla, mən isə 44 günlük savaşda tam iştirak eləmişəm. Bildirmək istəyirəm ki, bu atamın siyasi fəaliyyətinə görə qardaşım da 5 il yarımlıq cəza çəkib. Atam indi bu hadisə atamın öz başına gəlir və dəfələrcə ölkə başçısı sizə müraciətlər eləmişəm. Sosial şəbəkə vasitəsilə yüzdən yuxarı məktub yollamışam poçt vasitəsilə. Aksiyalar keçirmişəm prezident aparatının qarşısında. 76 yaşında nənəmlə dəfələrcə sizin qəbulunuzda olmaq istəmişəm. Bunların belə deyək baxımsızlığını görüb iki qardaş intihara cəhd eləmişəm. Binanın üstündən özümüzü atım, qollarımızı kəsdik. Bu günə kimi hakimiyyət bizlə düşman mövqeyi aparır. Yəni bir addım da olsun bizim xeyrimizə olan bir addım atmayıblar. Bizi dinləyən olmayıb, yola verirlər, yalandan bizi alladılar. Bütün dünya görür, amma siz görmürsünüz nədənsə bunu. Bildirmək istəyirəm ki, bu günə kimi xahiş deyilədi, çıxışlar deyilədi, baxımsızlıqdır. Mən burdan xahiş edirəm bütün müxalif liderlərdən. Özünü müxalifətçi sayan hüquq müdafiəçilərindən xahiş edirəm bizə dəstək olsunlar. Bu savaşda, bu hakimiyyətlə savaşda bizə dəstək olsunlar, bizə kömək olsunlar. Bunlar atamı bu gedişatla öldürəcəklər. Bütün müxalif liderlər xahiş edirəm bizə dəstək olun. Mən Məmmədov, Paşza, Qulam qızı. Mənim oğlumu tutubdular. Mən prezidentə də yalvardım. Lazım olan yerlərə də demişəm, təşkilatlara. Mənim oğlumu buraxmayırlar. Mən müxalifətdən üzv elə hamısına demişəm. İndi onlardan kömək istəyəm. Mənim oğlumun vəziyyəti ağırdır. Gözündən əlildir. Vəziyyəti pisdir. Ailəsi yat ölüm vəziyyətindədir. Balalar tökülüb hamara qalıbdır. Mən müxalifətdən kömək istəyirəm ki, mənim balamı bu yerdən qutarsınlar, versinlər ailəsinə. Əgər kömək olmasa da, mən məzur qarşında qalmışam. Bütün qohma rəqəmi, bazilərimin balası, oğlanlarımın balası, öz balam, 8 uşağın anasıyam. Hər baxılmasam biz məcburuq xarici ölkələrə, ha tərəfə üst tutub gedəcək. Ya İranla həmsərhədəm İrana keçəcəyim. Ya özümü öldürməliyəm. Ya mənim sizdən kömək istəyirəm ki, mənim balama o yerdən qutarın mənə verəsiniz. Prezidentə zədədə demişəm, da prezidentə də mənim də umdum yoxdur. Əlimi üzmüşəm, prezident də qabıl eləmədi məni. Mehriban xanıma demişəm, qabıl eləməyin məni. Mən bir dənə sizə üst tutmuşam, sizə deyəm, müxalifət. Mənə kömək eləyin, mənim uşağımı oradan qutarın. Mənim uşağımın vəziyyəti üstdür. Özüm də qocayım, 75 yaşım var. Mənim ölür günümdə mənim balam qəbrə təhvil versin.